Dünyanın ən yaxşı DJ-lərinin Bakıda olduğunu sizə demişdik. 4 gündür ki, onlar bir-birindən maraqlı performanslar göstərirlər. Red Bull Freestyle DJ yarışması 4-cü günə 5 DJ ilə start verdi. DJ-lər ayrılmış 15 dəqiqə ərzində müxtəlif trekləri mix edərək yaratdıqları musiqi ilə çempionata gələnləri coşdurdular. Çıxış öncəsi həyəcanlı olan iştirakçılar arasında Azərbaycan təmsilçisi DJ Twist də öz vaxtını gözləyirdi. O, bugünkü performansına danışdı. Məndə ideyalar, çox maraqlı bir ideyalar var və milli elementlər də var setdə. Məncə bu müsəfə həyətində xoşuna gələcək və bura gələn adamlara da xoşlarına gələcək. Bu gecəki iştirakçılar arasında və ümumiyyətlə çempionatda yeganə xanım DJ olan Braziliya təmsilçisi Sinara çempionatın favoritlərindən biri hesab olunur. Özünə güvənən Sinara bunun səbəblərini də dedi. Çünki mən xanımam, məncə bu ən böyük üstünlüyüdür. Çünki hər kəs düşünür ki, görəsən xanım DJ nə göstərəcək bizə? Artıq çempionatın bitməsinə 2 gün qalıb və sentyabrın 6-da dünyanın ən yaxşı DJ-nin adı məlum olacaq.